Qayınının qəbir daşı üzərində təhqir edici ifadələr yazan qadının məhkəməsi başa çatıb. Səhraxanı rayon sakini olan qadın qaynı arvadı ilə dalaşdıqdan sonra Sabunçu rayon ərazisində olan qəbristanlığa gedib. O qəbristanlıqda dəfn olunan qaynının məzarının üstünə qırmızı rəngli marker qələmi ilə iri və kənardan aydın görünən hərflərlə tərkibində əxlaqsız söz və ifadələr olan mətn yazıb. Mərhumun yaxınlarının şikayəti əsasında qadın barəsində Sabunçu rayon polis idarəsində cinayət məcəlləsinin 245 Qəbir üzə də təhqir edici hərəkət etmə maddəsi ilə cinayətçi başlanılıb. Sabunçu rayon məhkəməsinin hökmü ilə qəbir üzərində təhqir edici ifadələr yazmaqda təqsirli bilinən qadın 1 il 19 gün müddətinə azadlıqdan məhrum edilib. Onun həbsdə olduğu müddət cəzasından çıxılaraq barəsində 7 ay 11 gün müddətinə azadlıqdan məhrum etmə cəzası saxlanılıb.